Dəyicləri, biz hal-hazırda Sumqayıt şəhərində tanınmış jurnalist və bu yaxınlarda həbs olunmuş Şəfəq Ağacanın evindəyik. Onun anasından həm söhbət olacaq. Özünüzü təqdim edin ona. Mən Ağabalayeva Xoşqədə Məmməd qızı. Şəfəq Ağacanın anasıyam. Bəli, anasıyam. Şəfəq xanım, belə deyək, jurnalist fəaliyyətindən məşğul olurdu və onu həbs elədilər. Sizcə bu həbs nəyə görə idi? Bu böhtandır, şərdir. Bu, mən o həbsi inana bilmirəm, açıq. Siz inana bilirsinizmi ki, və yaxud da etimad edirsinizmi ki, Şəfəq xanım narkotik ittiham olunub və o narkotik satırmış? Ay oğul, sənə canım qurbanı, ola bilməz. Ola bilməz. Jurnalistə söz olar, narkotik olmaz. Mənim sözüm budur, mən ona inanmıram. Mən heç vaxtı da o tərbiyəni verməmişəm evladıma. Bəs bir şey soruşum sizdən. Şəfəq xanım son zamanlar apteklərdə və belə deyək, reytlər aparırdı, bir jurnalist kimi araşdırmalar edirdi və apteklərdə narkotik vasitələrin satışı, gənclərin zəhərlənməsindən bağlı silsilə yazılar və videolar hazırlayıb cəmiyyətə təqdim edirdi. Ola bilərmi, ehtimal varmı ki, bu videolar kimlərisə qızıqlandırdı, kimlərisə bazarını müdaxilə elədi, kimlərisə bazarını öldürdü? Ay oğlum, o kimlərisə bazarı olsa da, o cəmiyyətin balaların zəhərləyir. Əyəm onu düzgün yolundan onu, əyəm Şəfəq xanım onu yazıbsa, ona yol verməyibsə, bu düzgündür. Bu düzgün fikri də bizim prezidentimizə çatdırmaq istəyir ki, mənim ölkəmdə belə şeylər var. Bizim gələcəyimiz var, bizim uğurlarımız olmalıdır, bizim cavanlarımız sağlam olmalıdır. Ay oğul, başıma dolanım. Ola bilməz. Ola bilməz. Yox, onu nəzərdə tutmuram. Yəni, ehtimal varmı ki, həmən bax, Şəfəq xanımın jurnalist fəaliyyəsi nəticəsində həmən obyektləri çəkirdi və həmən obyektlərin yerləri və yaxud da onun arxasında duran iri ranqlı məmurlar göstəriş verdi Şəfəq xanımın həbs olunmasına? Ola bilər. Ola bilər. Nə bilir? Nəyin dalında nə yatır? Deyir o, qoyunun yanında quzu yatır. Amma indi quzunun yanında qoyun yatıb. Bax, bir şey soruşum. Zaman-zaman, belə deyək, ata ocağıdır, siz də burada yaşayırsınız. Şəfəq xanım da Bakıda yaşayırdı. O gəlirdi mi bu evə, bu ocağa? O, əlbək kimi gəlirdi. Bəs mən anasıyam. O deyir, o özü deyirdi, mənim atamın yadigarı. Bə mən anıyam, xəstəyəm, mənim dərmanım var, davam var. Mənim gəlirdi də, yoxlayırdı da. Necə yəni, bir ananı bir evlat yoxlamaz? Həmişə də bayramlarda mənim yanımda olub, mənim ocağımın başında məni ilə bayram eləyib. Heç bir qırağa kənara getməyib. Bax, o bura gələn zaman, sizin evdə olan zaman və yaxud da zaman-zaman telefonla danışdığınız vaxtlarda sizə deyirdim ki, mənə hədə qorxu gəlirlər, filan videonu çıxart, filan yazını çıxart və yaxud da bu cür sözlər olurdu mu? Yox, onu hə, o elə olurdu mənə deyirdi. Elə olurdu ki, görürdü mənim səhiyyətim pisdir. Yəni, mən xəstəyəm, həqiqətən xəstəyəm. O mənə çox demirdi. Amma, o axırıncı dəfə, bu bilmirəm kimdir, bu millət vəkilidir, kimdir bilmirəm. Adil Əliyev. Adil Əliyev. Məhkəmə də oldu, qızım onu uddu. Amma onda onu bir maşınların hücum eləyib neçə saat saxlamışdılar. Nəyə? Hatırlayırıq onu. Nəyə görə, nə səbəbə onu mən bildim bir ana kimi çox pis oldum ki, bala, bir qadını niyə belə incidirsiniz, nə olar sənin qolun güclüdür? Başa düşdün, bilirdim bunları, amma çox naxdan, hamısına heç birinə inanmadım mən. Belə deyək də, düşünürsünüz kimi həmən o deyiriz millət vəkili və yaxud da o, son zamanlar Şəfəq xanım həm də millət vəkilinin vətəndaşın torpağını aldığı, zəbd elədiyindən bağlı silsilə videolar verdi. Bundan da bunu həbsə zəmin yarada bilərmi? Həlbət kimi. Mən heç kimə inanmıram ki. İndi hələ-hazırda həbs olan mənim uşağımdır. Mən inanmıram, bala. Həlbət kimi eləyərlər. O bir qadındır, zərifdir. Onun nə qolu, nə gücü, onun bir qələmi var. O da yazır düzgünlüyü, çatsın mənim rəhbərimə. Allahın köməkliyi ilə də rəhbərlik ona kömək eləyəcək.
Başqa nə ola bilər? O qadındır da. Qadına həlbət kim üzərib olar? Qolu güclü olar. O silah götürəndir, tank götürəndir. Bir qələmidir, bir yazısıdır. Bu da bunun işidir. Dediniz ki, ölkə rəhbərliyinin bundan xəbəri yoxdur. Bax, siz bizim televiziya vasitəsindən Şəfəq xanımın həbs olunmasına reaksiyanı hansı orqanlardan gözləyirsiniz ki, bu məsələ reaksiya versin və bu məsələ həllini tapsın? Mən heç bir orqanı demirəm, yuxarıda Allah, aşağıda mən prezidentimdən üzr istəyirəm, mən yalvarıram ona. Xanımına da, prezidentimə də, mən ondan başqa heç kimə inanmıram. Ona inanıram, mənim də yaşım o yaşdır, inanana da yaşamışam. Yəni, biz sovet adamıyıq. Bu ailədə də mən ona elə tərbiyə verməmişəm ki, oğul, mənim sözüm bura kimidir, o onu eləyə, naxdan mənim balamı bəlaya salıblar. Ana, bax, sizə bir şey deyim. Dünənlərin ölkədə azad mətubat, yəni media, azad media günü keçirilirdi. Bax, ondan bir gün qabaq da, elə həmən gündə Şəfəq xanıma 3 aylıq sanksiya verildi. Sizcə, yəni Azərbaycanda jurnalistlər necə fəaliyyət göstərməlidir? Yazırsa, düzünü deyirsə, həbs olunur. Düzünü deyirsə, göstərirsə, bu və ya digər ittihamlarla həbs olunur. Bunun axırı necə olacaq? Necə görürsünüz? Amma oğul, düzün axtarsın, səmimi mən bir söz deyim. Mən dünənləri çox ürəklə baxdım, dedim yəqin ki, mənim uşağımı bu gün azad eləyəcəklər. Məhkəmədə? Hə, mətbuat günü idi. O xatirə, dedim bu nə haqdır, çox gözlədim, gözüm yolda oldu, bax, səmimi deyirəm. Bax, bayaq dedin, indi mənim, dünəndən mənim ki, amma heç bir demədilər ki, təbrik eləyirik, belə bir xanım var idi. Amma qapalı... Məhkəmə aparası. Məhkəmə apardı. Axı, məhkəmə qapalı ola bilməz, bu bir qadındır. Bu nə ayırmışdı? Nə eləmişdi bu qadın? Nə bilirim ki, mənim axı uşağım nə eləyib, hələ heç nə görməmişəm uşağımı. Nə bilmirəm, nəyə görə onu ora qoyublar, nəyə görə orada saxlayıblar, mənim ondan xəbərim yoxdur, bala. Mən bir ana kimi ölürəm, görə bilmirəm evladımı. Xəstədir mənim qızım, mən dönə-dönə deyirəm, xəstədir. Nə xəstəliyi var? Yəni... Onun indi bu saat qanın üstündə gedib analiz verib, ağ qan hüceyrəsi qırmızıdan çoxdur, yeyir. 30% qanı var mənim qızımın. Orqanının biri yoxdur. Anemiya xəstəliyi çəkir yoxsa anemiyadan, leykoz? Anemiyadan. Hər ikisi var onda. Yaman gündədir mənim. Diaqnoz nə qoyulub? Leykoz qoyulub yoxsa anemiya? Heç deyirəm, gördüm ki, mən o həkimə getdi, bilirdim qan azlığıdır. Cavabı aldı, nədir, oxuyum görüm, nədir. Heç qoydular, uşağıma basınlar ona. Sizcə, bax, belə davam edərsə, Şəfəq xanımın səhhəti pisləşə bilərmi? Əlbət kimi pisləşər. Mən elə, mən şəxsən, ana kimi qorxuram ki, uşağıma bir şey olar. Mən uşağımın bu dəqiqə qorxuram uşağımdan. Dünən məhkəmədən çıxarkən Şəfəq xanım dedi ki, mən həbsimə etiraz olaraq, qanunsuz həbsimə etiraz olaraq azlıq aksiyasına başlayıram. Həm də bu tərəfdən bu cür bir xəstəlik necə olacaq bunun axırı? Siz nə düşünürsünüz? Pis olacaq. O xəstədir. Mən onu nə deyə bilərəm ki? Onu bir Allah bilir. Həm də aclıq aksiyası. Aclıq aksiyası əlbət kimi qorxuludur. Aclıqla qansız adam necə olar? Savadlı oğlansan sən. Yəni, belə deyək, Şəfəq xanıma bir şey olarsa, bunun məsuliyyətini kim daşıyır? Kim daşımalıdır? Məsuliyyətini mənim gənə rəhbərim. Mənim uşağımı nahaq yerdən niyə salıblar ora? Nə olar bir maraqlananda? Mənim nazirim var, mətbuatın naziri var. Nə olar ki, bir nə olar maraqlananda bir gəlin xeylağın, iki uşaq anasın, bir ananın fəryadına nə olar səs versinlər mənə? Oğul içim doludur, amma mənə lazımdır, mənə lazımdır uşağım çıxsın. Siz... Başqa belə deyəsək, izləyicilərə, Şəfəq xanım izləyicilərinə və yaxud da ölkədə fəaliyyət göstərən hüquq təşkilatlarıdır, insan haqları təşkilatlarıdır və ictimai nümayəndələrdir. Bunlara nə demək istəyirsiniz, qeyri-hökumət təşkilat rəhbərləri? Onlara deyirəm ki, hamısı mənim uşağımdan saf niyyətlə,
yaxşı dəstək olsunlar, yanında olsunlar, nə olar ki? İndi söz azadlığıdır demirsən, ona nə olar kömək olsunlar. Dəstək istəyirəm, heç nə, ancaq dəstək, xalqımdan da. Bütün hamıdan dəstək istəyirəm, bala. Beləsindən tutmuş, hamısından dəstək istəyirəm. Mənim uşağımı nahaqdan basıblar bura. Amma mən uşağımı nə görə bilmirəm, bunu yenə deyirəm. Nə bilmirəm nədir, nəyə görə oradadır, kimdir günahkar, niyə görə mənim uşağımı. Tutalım, bir xəstə çağırıbsa, bu gedib, bu xəstənin yanına çıxmamış mənim uşağımı niyə basmışsınız? Haradaydı o maşın bir dəqiqədə gəldi apardı. Bu nə deməkdir? Söz gəzir ki, xəstə demişkən, söz gəzir ki, belə bir onun Şəfə xanımın yanında olanlar da belə bir informasiya verir ki, elə Şəfə xanımın üzünə duran onun həkim apardığı şəxs olubdur. Bunu bilirsinizmi siz? Eşitdim, mən də elə şokdayam ki, bu nətər xəstədir ki, bu çağırmışsan, sənin bunun telefonu yoxdur, bu zəng eləmirsən ki, gəməni, bu da həkimlə danışıb başqa yerə. Bu heç gedib deyir, ora çıxmayıb, axı, mən Şəfəqi görməmişəm, mən də qulaq sözü oluram, mən oradan buradan getmişəm, orada eşitmişəm. Ki, bu heç gedib ora çıxmayıb, pləkanda bunu saxlayıblar. Nətər olur da bu, nətər üzə durmaq olur, nətər şərqaradır bu. Bir şey deyim sizə, bax, diqqət çəkən bir məqam var ortada. Həmən o deyilən adam, yəni xəstə dediyimiz adam... Mən elə belə deyirəm versiyanı, mən uşağımı görməmişəm, övladımdan xəbərim yoxdur. Bilirəm, belə bir versiyadan daha doğrusu o qıraqdan bir adam deyilmiş. İllərdən də aylar öncə Şəfə xanımın yanında çalışmış və onunla bir yerdə əməkdaşlıq edən adamıymış. Siz düşünürsünüzmü ki, əvvəldən onun yanına bunu yerləşdiriblər ki, bu cür situasiya yaransın, vəziyyət yaransın? Mən indi heç kimə inanmıram. Bu yaşımda şəxsən. Mənim o övladım da olsa, mən inanmıram. İnanmıram, heç kimə inanmaq yoxdur indi. Yəni, öncədən yerləşdirə bilərdi bu adam onun yanına ki, bu vəziyyət yaransın. Yerləşdirsə də düzünü görəydi, o nə gördü orada, nə inədi. Bu yalandan elədilər bunu. Əlbət kim olar? Mən nə bilim, mən nə tanıyıram? Bax, Şəfəq xanım həbs olunarkən onun yanında onunla çalışan şəxs və yaxud da o xəstə adam deyək yanında, o da bir zaman yanında çalışıbdır. Onlar niyə sərbəst buraxılıbdır? Yəni, onlar niyə həbsdə deyil? Hələ mən onu demişəm. Sindəqə niyə cəlb olunmuyor onlar? Sizcə nə, bilmək olarmı? Sizin düşüncəniz nədir bu? Mənim düşüncəm odur ki, burada düzgünlük yoxdur. Əm saxlayırdı, hamısını saxlayırdı. Günahkar idi, hamısını saxlayırdı. İkinci də bir də var oğlum. Bu hər yer kameradır. Bu Barnisan həyətin şişirdiblər belə ilə. Bu kameradır, hər yer. Geçsinlər, baxsınlar və siliblər kameranda. Kim hara getdi? Kimə nə verdi, nə göstərdi? Bu kamera var, hər yer kameradır oğlum. Yəni, təhlükəsiz şəhər kamerasından bütün hər şeyi əldə edib izləyə bilərlər. Əlbət kimi? Bu yalandan niyə uydururlar? Bəlkə onu da yığışdırıblar. Nə biləsən? Yəqin sizin tabi mənim şəxsən fikrimdir, otururam, düşünürəm, 4 gündür ki, deyirəm, bu nə şərqara yazırlar. Yəni, bu dərəvəli deyir ki, bu kameralar var hər yerdə. Bir şey soracağım. Biz bildiyimiz qədər Şəfə xanımın vəkillə bağlı problemi var. Siz buradan azad vəkillərə, yəni ictimai vəkillərə, ictimai nümayəndələrə nə demək istəyirsiniz? Şəfəq xanımın vəkilliyin üzərlərində götürmürlər. Siz onlardan nə istəyirsiniz? Kömək istəyirəm. Niyə götürmürlər? Şəfəq xanım bir qadındır. Kömək istəyirəm. Götürsünlər. Bir ana kimi səsimə səs versinlər. Niyə? Nə edib Şəfəq xanım?